Salam. Bu da mən. Nəhayət ki, bir saat ərzində görüşmək fürsətimiz oldu və bir saat ərzində çox-çox önəmli mövzudan danışacaq. Birinci, sağlamlıqdan danışırıq. Bunu hər dəfə deyirəm. Və yay gəlib, yay gəlib, əziz xanımlar. Proqramın birinci yarım hissəsində biz nədən danışacaq? Yaşlanma hər zaman var. Bu bir təbiətin qanunudur. Bu bir fiziyoloji qaydadır. Amma bundan qaçmaq anti-age deyilən bir yanaşma var kosmetologiyada. Çox yaxşı bilirsiniz. Bu barədə söhbət gedəcək. Yaşlanmanın təzahürlərini bədəndən necə uzaqlaşdırmaq olar? Hansı yaşlardan başlayır bu? Nə proseduraları gözlənilir? Bu haqda bizim bir mühüm qonağımız olacaq. Əvvəl də burada bir prosedura etmiş bir həmkarımdır. Əvvəl də burada gəlib, çıxış edib və kifayət qədər də marağa səbəb olubdur. Və biz yenə dəvət etdik onu. İnşallah bu haqda həmin o təqdim edəcəyim, hələ tələsməyim, mütəxəssisimizlə bərabər söhbətimiz davam edəcək. 404-1179 telefon nömrəsi isə sizin zənginizi gözləyir. Aktiv olun, zəng edin, problemlərinizi dilə gətirin, bizimlə qalın. Proqramın ikinci hissəsində nələrdən danışacaq? Gəlin, ümumilikdə anonsumuza diqqət yetirək. Cərrahi müdaxilə olunmadan, əməliyyatsız üz dartmalar nəyin vasitəsilə olunur? Cərrahi sapların tərkibi, növləri və prosedurun effektivliyinin müddəti. Bütün bunlar haqqında kosmetoloq Könül Namazova danışacaq. Autizm sindromu haqqında bilmədiyimiz faktlar, autizmli uşaqlarla korreksiya işinin məzmunu nədən ibarətdir? Bütün bunlar haqqında defektoloq loqoped Mətanət Məcidova danışacaq. Həftəyəçi 5 gün. Doktor Rasim Məyərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, biz start verdik. Siz də diqqətli olun. Söhbətimiz anti-age-dən gedəcək. Bilirsiniz, kosmetologiyada bu nə deməkdir? Demək olar ki, elə kosmetologiya müraciətdə əsas mövzulardan biri sayılır. Studiyamızın qonağı həkim kosmetoloq Könül xanım Namazovadır. Xoş gəlmişsiniz. Xoş gördük. Bir daha görüşməyimizə çox şadam. Çox sağ olun dəvət elədiyiniz üçün sevə-sevə gəldim, həmişə kimi. Minnətdarım, biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib iştirak edirsiniz və düşünürəm ki, yenə maraqlı söhbətlərimiz olacaq. Bəli, aktual mövzuları çalışmışam ki, bugünlərim əhatə eləyək. Keçən dəfək kimi də nə vacibdirsə xanımlarımızı, nə maraqlandırırsa, nə haqqında çox sual verirsə, onlar haqqında danışmaq istəyirəm. Vaxtımız çatsa, bol-bol məruzə hazırlamışam. O zaman seminar haqqında gəlin, biraz məlumatlar bildirək. Bizim elə anonsumuzu verərkən orada seminarı biz gördük. Orada xüsusi bir təşkil olunmuş bir tədbir var fikir, bəli, mübadiləsi var. Ümumiyyətlə, bugünkü mövzumuz əməliyyatsız üz gərmələrdir. Çünki mən keçən dəfə kontrplastikası haqqında geniş məlumat verdim, efirdə də prosedur göstərdim. Bu dəfə istədim əməliyyatsız üz gərmələr haqqında danışım. Və danışmaqdan əlavə əli dolu gəldim. Biz bu yaxınlarda böyük bir seminar keçirdik. Respublikada ilk dəfə idi. Sapın elə istehsalçısı Cənubi Koreyadan, Seul dövlətindən plastik cərrah dəvət etmişdi. Beynəlxalq plastik cərrahiyyə assosiasiyasının üzvü olan doktor Kim Yang və o birbaşa özü mənimlə birlikdə xəstələr üzərində, canlı modellər üzərində biz əməliyyatsız üz gərmələri, nə qədər saplar qoyulmalıdır, hansı aralıqda qoyulmalıdır, necə dartılmalıdır üz, ümumiyyətlə, hansı yaşa necə müdaxilə olunmalıdır, onun haqqında demək olar ki, bir 200-ə yaxın həkimimizi məlumatlandırdıq, bilgiləndirdik, sertifikatlarını payladıq, diplomlarını verdik. Çox möhtəşəm bir tədbir oldu. Ona görə də mən işıqlandırmaq istəyərdim bunu ki, yəni var sosial şəbəkələrdə də istəyən həkimlər, kosmetologiyaya yeni başlayan həkimlər, yəni bunlardan baxa bilərlər. Yəni, deyir, bir eşitməkdənsə bir görmək daha yaxşıdır. Və istehsalçıdan görmək çox daha yaxşıdır. Yəni, plastik birbaşa, bəli, mənbədən görmək, cərrahdan görmək daha yaxşıdır. Bugün ümumiyyətlə, yenə qeyd elədiyim kimi, yaşlanmadan danışırıq, girişi necə verək, yaşlanma nə deməkdir? Təəssüf ki, yaşlanma hər birimizlə baş verir, fiziyoloji bir haldır. Və yaşlanmanın, mən həmişə deyirəm, biz həkimlər, plastik cərrahlarda, həkimlər də yaşlanmanın qarşısını keçə bilmirik, ancaq ləngidə bilirik prosedurlarla. Çox şükür ki, bugün də artıq kosmetologiya, mən dəfələrlə qeyd edirəm, maska, çizqa, belə deyə, üz baxım səviyyəsindən çox-çox artıq özünü inkişaf elətdirib. Biz artıq demək olar ki, plastik cərrahlara çox yaxınlaşmışıq, kontrplastikalar eləyirik, əməliyyatsız üz dartmalar eləyirik, yəni bunlar çox ciddi, radikal müdaxilələrdir üzə.
Əməliyyatsız üz dartmalara gəldikdə bunlar nəyin vasitəsilə olunur? Bunlar saplar vasitəsilə olur. Bunlara mezosaplar deyilir. Əslində çox maraqlı bir məqam var. Mən həmişə düşündürür. Kosmetologiyada olan preparatlar əslində tibbin digər sahələrindən gəlib. Olsun botulotoksin özü, yəni uzun müddət onu əslində oftalmoloqlar, nefrotoloqlar, iflicilərdə, ptozlarda istifadə ediblər. Kosmetologlara gələndə nədənsə bir qeyri-adi bir avantaj yaradır nədənsə. Bəlkə də qeyri-peşəkar müdaxilələrdən dolayıdır. Bu cərrahi mezosaplar da bildiyimiz cərrahi saplardır. Hansı ki el arasında deyilir, sap qoyuldu, sap sovruldu, özü-özünə sovruldu və s. Yəni bunlar çözülə bilən orqanizm tərəfindən saplardır. Polidioksanon da tərkibləri. PDO-du və dehidratasiya olur suya və karbon qaz şəklində çıxır orqanizmasından. Bir neçə növləri var. Növləri haqqında qısaca məlumat vermək istəyirəm. Bəli, bu artıq şəkildən görsəndiyi kimi bunlar artıq metodlardır. Necə dartmaq olar? Məsələn, yanaq dartmaq, qaş dartmaq, boyun gəlmə və s. Ümumiyyətlə, yaşlanan zaman nə baş verir? Birinci, 30-lu yaşlardan sonra qadınlarda görürük göz altından yanaqlara doğru çökəkliklərin yaranması, nazolabialın və boyunda artıq get-gedə üzün ovalı get-gedə dəyişməyə başlayır. Ptoz yanır. Yəni, yer qüvvəsi, yerin sağlanma. Bəli, sağlanma yaranır. Və bu sağlanmaların qarşısında bir 5 il bundan qabaq pasiyent müraciət edəndə biz bunu əməliyyatsız üzgərmə edə bilmirdik. Yəni, fillerlərlə və s. mimiki qırışdırsa botoksla tormuzluyurduq. Bugün artıq bu var. Hər pasiyentə tətbiq olunurmu? Yox, təbii ki. Öz göstərişləri var. Hər yaşın öz göstərişi var. Lakin bu da tətbiq olunur. Kombin şəkildə olan prosedurlar daha gözəl nəticə verir, daha yaxşı nəticə verir. Tamam, demək olmaz ki, bir pasiyentə yalnız əməliyyatsız üzgərmə edəcək və o tamamilə düzələcək. Elə bir şey yoxdur. Yəni, bu kombin şəkildə, mən həmişə qeyd edirəm, mimiki qırışlarsa mütləq botulotoksin prosedurası eləməliyik. Əgər itirilmiş həcmin bərpasıdırsa, biz o artıq implant yerləşdirməliyik. Düzdürmü? Yaşlandıqca bizim dəraltı pi toxumamız əriyir, susuzluğa bağlı olaraq. Və tökülən zaman biz mütləq ora, mən həmişə deyirəm, mənim demək olar ki, cevizimdir, vulqar yox, gözəl görünmək lazımdır. Gözəl görsənən xanımlar daha çox təbii olurlar. Daha təbii. Daha gözəl görsənirlər, daha təbii olurlar. Bizim iş prinsiplərimizdən, bəli, bu mənim işimdə əməliyyatsız üz dartmalardır. Boyun buxaq nahiyəsinin dartmasını həll etmişik. Sapların cərrahi əməliyyatdan fərqi ondan ibarətdir ki, bəli, cərrahi əməliyyat da radikal və gözəl müdaxilədir. Sadəcə olaraq biz yəni bugün bunları eləyə biliriksə, belə deyək, kosmetoloji səviyyədə, cərrahi müdaxilə olmadan, reabilitasiya müddəti tələb eləmədən, kəsik, narkoz, çapıq qalmadan, yəni bu çox daha gözəldir. Məsəl üçün, xanım 50 yaşında üzgərməyə gedəcəksə, 70 yaşında müraciət eləyə bilər. Yəni, normal vaxtında bu prosedurlar yerinə yetirilsə. Yəni, siz çox gözəl vuruladınız. Əslində, kosmetologiyada inkişaf, əvvəllər plastik cərrahə müraciətləri biraz da daha nisbətən azaldır. Və nəticə itibarilə daha qısa müddətə, daha az travmatik və daha belə deyək, komfortlu bir şəkildə istənilən nəticənin əldə olunması və yaşlanmanın əlamətlərinin ortadan qaldırılması. Biz saplardan bəhs etdik. Sapların tərkibi və sapların ümumiyyətlə fəsadı var mı? Yaxşı deyirik. Sapların tərkibi, dedim, polidioksanondur. Çözülə bilir. PDO tərkibdir. Yəni, əriyir. Əriyir, bəli. Dərinin altında 3 aydan sonra tamamilə əriyir. Yerində fibroz toxum əmələ gəlir, çapıqlaşma əmələ gəlir. Çapıqlaşmanı da nəyə görə biz əmələ gətiririk? Ona görə ki, sallanmış birisi yaşlandıqca dəri artıq əzələdən ayrılır. Dəri büzüşür sallanmağa başlayır, əzələ pi toxuması parçalanır və dərin üzdə artıq qocalıq əlamətləri müşahidə olunur. Sadəcə olaraq bizim qoyduğumuz saplar, tutaq ki, kanyollu saplar, qarmaqlı saplardan əgər danışırıqsa, onların daşıyıcıları olur, müxtəlif uzunluqda olurlar. Və biz onun vasitəsilə tam dərinin altına giririk, dəraltı toxumanı, əzələni və dərini birlikdə çəkib qaldırırıq. Və bu dartma qüvvəsinə birlikdə həm üz ovalı düzəlir, eyni zamanda da dəraltı çapıqlaşma dərini bərkidir eyni zamanda da. Biz bir mimiki hərəkətlər etdiyimizə görə sümü üstünə birləşmir bizim dərimiz. Ona görə də yaşlanma əlamətləri baş verir zaman-zaman. Bu profilaktik çox yaxşı bir belə deyək, üsullardan biridir.
Polidioksinollardan danışmışkən, əslində FDA tərəfindən qəbul olunmuş bir növ saplar da vardır. Onlar pelala polilaksik asid tərkiblidir. Onlardan da istifadə edir. Onları deməsə günah olar. Amerika istehsalı silisof saplardır bunlar. Bəli, onlardan da istifadə olunur. Sadəcə olaraq artıq həkim özü qərar verir pasientin istəyi ilə əlaqədar ki, biz o zaman hansı saplardan istifadə edəcəyik. Yəni nəticəni nə istəyirik? Yaxşı cəhət ondan ibarətdir ki, məsəl üçün xəstə yerli anesteziya altında olunur. Tamamilə huşu aydın açıq şəkildə olur. Düzdür, bəzi istisna hallarımız olur ki, əməliyyata ağrıya dözmək istəməyənləri biz ümumi də olmasa, yəni müəyyən bir qısa müddətli bəli, yatızdırıb işimizi görürük. Ancaq genel olaraq güzgü əlində olur pasientin. Nə qədər dartmaq istəyir, nə istəyir, yəni nəticəni necə görmək istəyirsə, həmin anda biz o nəticəni ona veririk. Məncə bu çox yaxşı bir nailiyyətdir və bunu işıqlandırmaq lazımdır. Bu, botoks prosedurasıdır. Mən çox sevirəm botoksu. Botoksdan aldığımız nəticəni biz heç nədən ala bilmirik. Mən hər zaman deyirəm, hər prosedurun özünün istifadə yeri var ki, oradakı nəticə mükəmməl olsun. Botulotoksin prosedurası heç qorxulan bir prosedura deyil. Onu adətən qarışdırırlar dolğu ilə botoksu. Sanki qırışlar var, onu biz botoks mu edək, dolğu mu edək deyə belə bir bəsit sual gəlir. Çox vaxt qarışdırırlar əslində xəstələrimiz. Ancaq biz də mütəmadi olaraq maarifləndirməyə əslində çalışırıq. Dolğu itirilmiş həcmin bərpasıdır. Dolğunun effektini botoks verməz, botoksun effektini dolğu verməz. Tamamilə ayrı-ayrı məsələlərdir, tamamilə ayrı-ayrı. Mimiki qırışlar varsa və mimiki qırışlar aktivdirsə, ora dolğu etməyin böyük bir mənası olmur. Çünki mütəmadi olaraq o əzələlər zaten hərəkət edir. Dolğu yerini dəyişməsə belə tez müddətdə sovrulur, gedir. Ancaq tutaq ki, yenə deyirəm, yanaqdır, dərin qırışdır, ağız ətrafıdır, dodaqlardır, məsəl üçün, burun plastikasıdır, mən keçən dəfə şəkillər göstərmişdim. Buna dolğu etmək lazımdır ki, implant xarakterli, itirilmiş həcm bərpa olunsun, ya da orada olan əyrilik defekt götürülsün deyə düz olsun orqanizm. Lakin botoks, məsəl üçün, göz ətrafı vurulur, qaş göz açmaq istəyən xanımlar, qaş arası qlobella, bəzən daha çox da müəllimələr müraciət edir. Mən ən qaşı dərin çatlaşmış pasientlər içəri daxil olan kimi 50% beynimdə oynayan sol ki, çox güman müəllimədir qaşlarını çatmaqdan. Yəni, bunlara vaxtında müdaxilə eləsə, bunlar minimum orqanizmə zaten botulotoksin də zəiflədilmiş bir zərdabdır. Və sertifikatlı bir zərdabdır. Bunun orqanizmə heç bir ziyanı olmur. Biz özümüzə tətbiq etdiyimiz prosedurları da öz pasientlərimizə tətbiq edirik. Bizim botulotoksin əlbəttə ki, vurguladığınız kimi dolğu ilə eyni bir deyil, təyinat da eyni deyil. Bəs yaş ehtibarı ilə təyinatında o seçimi müraciət edənlər təyin edir, yoxsa siz mütəxəssis olaraq uyğun görürsünüz, yaşa görə, məsələn, hansı yaşdan etibarən? Yaşın önəmi çox böyükdür. Bəzən təəssüf ki, anatomik, yenə deyirəm, quruluşlar çox-çox fərqlidirlər. 25 yaşında elə dərin qırışlarla qız müraciət edir ki, 50 yaşında bir xanımla onu yanaşı qoyanda, yəni müqayisə olunmaz dərəcədə. Ancaq mən 25 yaşında olan gələn pasientə botulotoksin preparatını etmək istəmərəm. Ona görə ki, bu bir dəfə olundusa, insan onun zövqünü, gözəlliyini gördüsə, mütəmadi həyatı boyu davam etmək istəyir. Yerli olaraq o zaman ona nəmləndirici kremlər, daha az mimik hərəkətlərdən istifadə etmək filan məsləhət görür. Bir müddətdən sonra 30 yaş üstü, yəni bu prosedurların hamısı dolğulara şamil deyil. Məsəl üçün, profiloplastikadır, çənəsi yoxdur xanımın, çox böyük kompleks yaşır. Və yaxud da dodaqlar həddindən artıq burada dodaq şəkli olmalıdır. Mən xüsusilə onu seçmişəm ki, həddindən artıq nazikdir. Demək olar ki, qadının çox böyük kompleksi var, öz güvəni yoxdur. Yəni, yox, bura aid deyil, burada çənədir. Bu javelin xəttidir, son zamanlar dəbdə olan bir prosedurdur, Hollywood ulduzlarında, bəli. Bu xanımımızdır. Demək olar ki, baxın, bəli, tamamilə yoxdur. Yəni, bu xanımın ümumi görünüşündə çox böyük kompleks yaşadır ona. Çox xırda toxunuşla. Hətta mən deyərdim, orada dodaq ödəmlidir, çünki iynə girib, çıxıb, gipremiya filan olub. Yəni, o iynə də, şişkinlik də, hidrofil maddədir, çünki gialuron turşusu vurulan dolğunun tərkibi var və o hidrofildir. Suyu toplayır deyə zaten elə həm həcmi verir, həm də eyni zamanda lokal olaraq elastin kolageni sintezini aktivləşdirir. Gedəndən sonra çox qəşəng, vulqar olmayan, heç kəsin başa düşmədiyi səviyyədə yaxşı dəyişikliklər baş verir. Yəni, bu məncə çox təqdirə layiq və gözəl bir şeydir. Prosedurlardır bunlar. Əslində, bu nəticələri əldə etmək üçün plastik estetik cərrahə müraciət olunurdu bir zamanlar. Məsələn, bax, bu görüntü. Bayaq bir görüntü var da,
Mən diqqət etdim, o görüntüdə çənə altı xanımda üzdə və sallanmalar tamamilə getmişdi. O üz gərmə əməliyyatının sanki nəticəsiymiş kimi. Amma əslində orada, səhv etmirəmsə, saplardan istifadə olunmuşdur. O sapların qoyulma qaydası necədir? Sapların qoyulma qaydası, saplar müxtəlif cürdür, yenə deyirəm, problemlə asılı olaraq seçilir. Ümumiyyətlə, əslində, üç növü var, belə deyək, monospiral və dartan saplar. Əsasən, təbii ki, 40 yaş, siz bizim qadınları bilirsiniz, yəni 40 üstü, 50 yaş üstü qadınlarda ancaq güclü fiksatorları seçmək lazımdır. Dəraltı toxumaya girir, yerli anesteziya olunur, sapımız daşıyıcı vasitəsilə ilişdirilir və dartılır. Yəni, bu qədərdir. Qeyri-adi bir, hətta mən keçən dəfə proseduru göstərdiyim xanımı dəvət eləmişdim 3 gün sonra və üzündə elə bir qeyri-adi, nə bir göyərmə, nə bir travmatik heç bir əlamət yox idi yəni. Normal şəraitdə dözüləsidir, yəni çox minimum ağrı hiss oluna bilər, ancaq yəni dözüləsi bir prosedurlardır. Burada qeyri-adi bir, belə deyək, qeyri-adi bir xəstəni narahat eləyəcək bir məqam olmur. Və bu görüntüləri bizim əməkdaşlarımız qeydiyyata alıblar. Belə bir video görüntümüz var. Gəlin sizə təqdim edək, görək yüz eşitməkdənsə bir görməyin əyani nümunəsi necədir? Bəli, biz davam edirik və Könül xanımla bərabər anti-age, yaşlanma ilə mübarizə, yaşlanmanın əlamətləri ilə daha doğrusu mübarizəni müzakirə edirik. Burada saplardan, mezosaplardan söhbət getdi, burada yaş faktoru qiymətləndirildi, burada botoks dediyimiz botulotoksinlərdən söhbət getdi və dolğu müayinəsindən söhbət. Dolğu demişkən, keçin dəfə burada bir pasiyentimizin üzərində elə bir prosedura həyata keçirildi. Bəli. Sizin iştirakınızla əlbəttə ki. İstəyərdim onu bir daha xatırladaq və gözaltı dolğusu idi, səhv etmirəmsə. Bəli, bu keçin dəfə daha çox müraciət olunan bir nüans olduğuna görə və tez olduğuna görə onu elədi. Təəssüf ki, bugün əməliyyatsız üzgərmə burada eləyə bilmirik, çünki onun üçün tamamilə steril şərait olmalıdır. Çünki dəri altına birbaşa nüfuz eləyirik və bir yox, bir neçə sap qoyuruq. Yəni tamamilə steril işləyirik deyə biz işləyirik bu dəfə onu göstərə bilmədiyimizə görə. Dolğu, gözaltı dolğu bəli, keçən dəfə elədi. Ümumiyyətlə, dolğunun materialı, yenə deyirəm, gialuron turşusudur, tamamilə təbiidir, sovrula bilən bir maddədir. Əgər bir xanıma full, bütün prosedurlar yerinə yetirilibsə və yaxud da çox gözəl geyinibsə də, yəni görkəmi gözəlsə, əgər göz altında dərin pi yırtığı varsa, lipodistrofiya varsa, biz onu heç vaxt onun baxışını cazibədar və dəqiq edə bilmərik. Mütləq olunmalıdır. Eyni zamanda da yanaqda, bəzən yanaq dolğusu məsləhət görən zaman pasiyentə həkim deyir, ay doktor, çox şişməsin, çox olmasın. Məncə bu çox şişmələr, çox olmalar, əvvəlki vulqar görüntülər tamamilə əvvəl idi, bir 10 il bundan qabaq. Hətta suni dolğular olan zaman, saplar yox idi o zaman. Bəlkə də düşünürdüm ki, dəri altına çoxlu miqdarda geli doldurmaqla, yeritməklə gərilmiş bir üz ifadəsi almaq istəyirdilər deyədən onlar olunurdu ki, getdikcə də dəri genəlirdi, gəlir və qadının üzü çox iri bir şəkil alırdı. Bugün artıq onlar yoxdur. Tamamilə yenə deyirəm, təbii, sertifikatı, gelin özü, göstərilən bir preparatlar istifadə olunur. Və əgər ağız dolğusu, dodaq dolğusu, çənə dolğusu edirik, javlin xəttidir bu yaxınlarda. Yəni, onlarda heç bir yaş məhdudiyyəti olmur. Botoksdan başqa. Mən botoksu prinsip olaraq 30 yaşdan yuxarı etməyə daha çox məsləhət görürüm. Əməliyyatsız üzgərmələri yenə, əgər burada qaş liftingindən
ilindən söhbət gedirsə ki, bu da axır vaxtlar bizim ən aktual mövzularımızdan biridir. Tamam, qaşı eləyə bilərik, ancaq üzgərmələrə ehtiyac olmur. 30-35 yaşdan sonra daha çox məsləhət xanımlar olmuşsunlar. Əsas suala gələk. Mən proqram başlayanda da dedim, yay fəsli gəlir. Və yay fəslində çimərlik mövsümü deməkdir. Yay fəsli daha çox ünsiyyət deməkdir, daha çox toplumun içində olmaq deməkdir və belə olan halda müxtəlif o kosmetik qüsurları ortadan qaldırmaq həvəsi də daha çox təbii ki artacaqdır. Bu yöndən istəyərdim fikirlərinizi bildirəsiniz. Əslində yay fəsli ilə əlaqədar bizim bəzi problemlərimiz aktivləşməyə başlayır. Birincisi, üzlərimiz quruyur. Bilirik ki, quruluq birinci qırışların səbəb olur. Adətən biz həmişə pasientlərimizdən yaya hazırlayırıq dərini. Yox, əgər ev şəraitindədirsə, biz həmişə deyirik, mütləq olaraq gündən qoruyucu kremlər istifadə olunmalıdır. Ona yəni bir nəmləndirici, kosmetik vasitə kimi yanaşmaq lazım deyil. Ona dəqiq olaraq dərman vasitəsi kimi yaxınlaşmaq lazımdır. Xüsusilə hiperpigmentasiyaya meyilli olan qadınlarda. Yəni, əgər melanin hormonu aktivsə, müəyyən bölgəsəl olaraq hiper dərəcədə ifraz olunursa, xüsusi olaraq SPF-lərdən istifadə olunmalıdır. Günəşdən mümkün qədər qaçmaq lazımdır. Günəş şüaları birbaşa dəriyə düşmə bucağı altında yayda çox dərin nüfuz edirlər və dərini qurudurlar, çatladırlar, qırışlar əmələ gətirirlər. Xanımlarımız bol-bol su içsinlər, üzlərlərini qorusunlar, nəmləndirici kremlərdən istifadə eləsinlər. SPF-ləri, yenə deyirəm, dərman maddəsi kimi, yəni bir dəfə vurdum, iki dəfə yadımdan çıxdı, helə olmasın. Mütləq istifadə etmək lazımdır. Bir də bu yayla bağlı olaraq yenə də çox aktual bir mövzu var. Aşırı tərləmələr, onu istəyərdim bildirim, çünki bəzi adamlara həqiqətən də çox böyük komplekslər yaranır. Əllərin içərisində, qoltuq altında və Bəli. Ayaqların altında tərləmələr. Yəni, biz onu da yay aylarında botulotoksin preparatı ilə, bu terapiya ilə tamamilə saxlayırıq. Bu, heç kəsi qorxutmasın. Bunun limfa vəzlərinə heç bir əlaqəsi yoxdur. Biz bunu dermaqatına vururuq, yəni dəraltı pi təbəqəsində, oradakı tər vəzlərinin aktivliyini azaltmaq üçün istifadə edirik. Belə fikir yəni, var ki, oradan tər çıxmasa, o zaman tər vəzlərində patologiyalar meydana gələcək. Əslində, mən sizə deyim ki, tər özü bir atıq maddədir, yəni orqanizmin ifrazatıdır. O, hətta özü belə asidik maddə olduğuna görə, yəni turşu xarakterli olduğuna görə, hətta mən sizə deyim ki, tərin özünün ifrazı, qoxusundan əlavə, həmin bölgənin dərinin yanmasına, qaralmasına, qıl dönmələrinə, orada artıq antiseptik bəzən qaydalar pozulanda orada aknelərin, çivzələrin filan əmələ gətirməyinə qədər gətirib çıxadır. Bədən zatən öz ifrazatını atmağa, yəni müəyyən digər orqanlardan istifadə edir. Biz üç cür atırıq ifrazatımızı böyrəklərlə, nəfəs yolu ilə və tərləmə vasitəsilə. Yəni lokal olaraq çox kiçik bir ərazi əgər tərləməyəcəksə, o demək deyil ki, ifrazat orqanizmdə qalacaq. Əksinə ən sağlamı və dünya artıq səhiyyə təşkilatları da bunu qeyd edilir və qeydə alır protokol şəklində ki, ən sağlamı əslində elə qoltuq altı nahiyələrin həm estetik baxımından, həm də sağlamlığı baxımından prosedurların da olunmasıdır. Müəyyən miqdar tormozlanmağıdır. Qışda eləməyə bilərik, yayda ancaq bu bizi əgər çox narahat edirsə, bəzi xəstələr müraciət edir ki, doktor, əllərim o qədər soyulur ki, mən demək olar ki, bütün həyatdan soyulmuşam. Yəni, həyat fəaliyyətimi demək olar ki, dayandırıb. Bunun çarəsi var, yəni bununla yaşamağa dəymir. Müddətli bir prosedurdur, ancaq əsas olaraq böyük bir isti fəsli biz yola veririk bunun nəticəsində. Əl içinə deyək ki, daha çox tərləyən insanlarda biz kosmetik yanaşmayla, dediyiniz kimi botokslarla tərləməni ortadan qaldırmaq prosedurasını həyata keçiririk. Əldəki hissiyyatın azalması və yaxud da qeyri-adi bir hissiyyat olur mu? Əldə nə isə var? Xeyr. Heç bir hissiyyatın azalmağa baş vermir. Biz zətən etməmişdən qabaq orada sınaq testləri eləyirik. Bütün ümumiyyətlə çevrəyə vurmuruq. Orada yod və nişasta sınağı olur və onların verdiyi rəngdən biz lokal olaraq hara daha çox tərləyir, daha aktivdirsə, biz o zonalara daha böyük preparatı yer edirik dozalarda və oralara xüsusi olaraq işləyirik. Yəni, ümumiyyətlə, hissiyyat itməyi falan baş vermir. Yəni, tam rahatçılıqla müraciət edib bu prosedurları yerinə yetirə bilərlər. Biz normal tərləmədən söhbət etmirik də. Biz hiperhidrozdan danışırıq. Yəni, aşırı dərəcədə tərləmə, narahat ətrafını, özünü narahat eləyəcək, öz güvəni aşağı salacaq qədər tərləmədən danışırıq. Bəli, biz. Stres faktoru, stres və qıcıqlanma əlavə olaraq, ümumiyyətlə, bunlar hamısı bir-birinə mən düşünürəm ki, bağlıdır. Bir tərəfdən psixoloji
həssaslıq insanlarda, digər tərəfdən komplekslərin bu fonda meydana gəlməsi və kosmetik qüsurların belə deyək, yaranmasını bayaq da vurguladınız, müəllimə deyirsiniz. Çünki daha agresiv qaşlarını, mimik əzərlərindən istifadə uzun müddət o qırışların ilə meydana gəlməsi, artıq çəkinli olması. Bunları anladım. Amma digər tərəfdən yanaşı xəstəlik varsa, bax bunu düşünə bilər tamaşaçılar. Məsələn, şəkərli diabet xəstəsiyəm, mən bunu edimmi və yaxud da hansı dəri problemlərində, hansı hallarda ehtiyatlı olmaq lazımdır. Mənim daha çox ən incə, ən arzu olunan əlbəttə ki, o bir xəstəlik deyil, hamiləlik. Hamiləlik periodu var, laktasiya periodu var. Bütün sahələri gəlin əhatə edək ki, tam bütün geniş populyasiyanı əhatə etmiş olaq. Ümumiyyətlə, yəni burada əsas məqam birinci ondan başlamaq lazımdır ki, təbii ki, həkimə müraciət etmək lazımdır. Həkim birinci anamnez toplayır. Zaten baxışla, dəri səthinə baxmaqla, üzdəki yaşlanma əlamətinə baxmaqla, əgər ləkədirsə ona baxmaqla, zaten həkimin beynində müəyyən bir diaqnozlar formalaşır. Ona görə də biz çox vaxt laborator müayinələri əsas götürürük. Təbii ki, laktasiya dövründə və hamiləlik dövründə fizioloji bir hal olsa belə, çox prosedurları məsləhət görmürük pasiyentlərimizə. Çünki onların üzərində elə bir sınaqlar aparılmayıb döldən dolayı və onların nəticəsi bilinmir. Lakin digər yaşla bağlı, xəstəliklə bağlı təbii ki, mütləq əks göstəricilər var və nisbi əks göstəricilər var. Əgər kəskin böyrək çırpılmazlığı varsa və ya da kəskin gözlərdə zəifləmə varsa, biz bunu mütləq anamnez toplayırıq. Zaten biz, məsəl üçün, botulotoksin prosedurasını o pasiyentə məsləhət görmürük. Ancaq şəkərli diabetin müxtəlif stadiyalarıdırsa, qadın özünü ruhən gözəl hiss eləyəcəksə, bəzən razılaşarsınız, qadının gözəlləşməyi onun ruhuna da çox böyük təsir göstərir. Və mən hətta həmişə öz pasiyentlərimə də deyirəm, nisbi əks göstərişlər olan zaman mən xırda miqdarda prosedur eləmək tərəfdarıyam. Nəyə görə? Çünki artıq ikinci vizitdə həkim xəstəyə baxış üçün çağıranda müayinə bir 10 gün sonra artıq onun seçdiyi kombindən, qeymindən, makyajından siz onun nə qədər ruhunun yüksəldiyini görürük. Və bu ruh yüksəliyi də əslində birbaşa stres faktoru bütün xəstəliklərin əslində etiologiyasında birinci dayanır. Bütün deməli, onkoloji problemlərdən tutun, mədə bağırsaq problemləri, gəldi dərimizdəki problemlər, çivizə, akne, hətta bəzən qırışlar da, quruluq da və s. Yəni, bütün əslində stres durur. Və qadının da, ümumiyyətlə, bütün insanların ruhu nə qədər yüksək olarsa, belə deyək, özləri nə qədər gözəl hiss eləyərlərsə, təbii ki, onların həyat tərzinə də yansıyır, sağlamlığına da yansıyır. Mütləq göstərişlərimiz var. Əgər şəkərli diabetin ağır stadiyasıdırsa, heç mən onu əməliyyatsız düzdartma da eləyə bilmərəm. Çünki əgər orada bərpa prosesi, regenerasiya prosesi normal getmirsə, atrofik toxuma əmələ gələcəksə və yaxud da defekt toxuma bir əmələ gələcəksə, ümumiyyətlə sağalmayacaqsa, yəni təbii ki, bunları eləməyin, qətiyyən etmək olmaz. Lakin digər hallarda qan analizlərinə baxılır. Adi məsəl üçün, ləkə ilə müraciət edən pasiyentlərə mən həmişə laborator analizləri göndərirəm. Böyrək üstü vəzlər, hormonlar çox önəmlidir. Səpki ilə müraciət edən xəstələrdə yenə eyni zamanda. Əgər daxili bir müayinə nəticələri, laborator nəticələr tamamilə doğrudursa, düzgündürsə, təmizdirsə, biz artıq, məsəl üçün, əgər səpkidirsə, biz onu artıq pi vəzlərində axtarırıq, onlarda hipersalvasiyada axtarırıq və s. Təşəkkür edirəm, Könül xanım. Çox sağ olun. Bilirsiniz, bəzən görürsünüz ki, ürək xəstəsi ürək həkimi olur və yaxud da ki, şəkər xəstəsi həkimi endokrinoloq kimi fəaliyyət göstərir və ya baxımsız bir qadın kosmetoloq olur və onların tövsiyələrini dinləyəndə insan birinci sual meydana gəlir ki, bəs özü niyə əməl etmirsən? Sizə diqqət yetirəndə efir vasitəsilə deyə bilərəm ki, müraciət edə bilərsiniz Könül xanıma. Qısa aradan sonra proqram ikinci yarım hissəsinə start verəcəyik.